Yumurtanı vazelinlə qarışdır. Səhər gözlərinizə inanmayacaqsınız. Mükəmməl cavanlaşdırıcı effekt verir. Ən bahalı kosmetoloji prosedurdan belə daha yaxşı nəticə verir. Necə etməlisiniz? Ekrandakı ürəyi qızardım, profilin üzərindəki plus işarəsinə toxunub mənə diqqətlə qulaq asın. Birinci, yumurtanın ağını sarısından ayırırsınız. Sarısını əlavə edirsiniz bir dənə qabın içinə. Üzərinə bir xörək qaşığı ayırdığınız yumurta ağını əlavə edirsiniz. Üzərinə bir xörək qaşığı vazelin əlavə edirsiniz. Bir xörək qaşığı da limon suyu əlavə edib krem halına gələnə qədər bu qarışımı yaxşı-yaxşı qarışdırırsınız. Alınan qarışımı üzünüzə çəkirsiniz, əlinizə çəkirsiniz, üstünə steril salafan yapışdırırsınız. Bir saat gözləyirsiniz. Bir saatdan sonra ilıq su ilə duruluyursunuz. Elə ilk gündən gələn yumşaqlığı, parlaqlığı öz gözlərinizlə görəcəksiniz. Bu videonu hər kəslə paylaşın və məni mütləq takip edin ki, sağlamlığınızın qeydinə qalan əziz balaoğlanlar hər zaman sağlam qalasınız.